2026-cı ildə aylıq enerjilər. 2026-cı ilin təbii ki, çox çətin gedəcək aylarından biri, yəni ən birincisi yanvar ayıdır. Çünki iki dənə biri biz eyni anda yan-yana görürük. Yəni iki liderin savaşı kimi qəbul edəcəyik. Ona görə biz 2026-cı ilin yanvar ayında bir çox sorunlar, sıxıntılar, narahatçılıqlarla qarşılaşa bilərik. Hansı ki, bu qarşılaşdığımız mövzular bizim həyatımızda çox çətinliklər yarada bilər. Onun üçün 2026-cı ilin yanvar ayını bir balaca sakit və axınla davam etməliyik. Və yanvar ayının sonu, fevral ayının əvvəli artıq 2026-cı ilin gözəl döngüləri bizim üçün açılmağa başlayır. Maddiyyat kanalında sirlərin açıqlanmasında, mövzuların dəyişməsində, həyatımızın yenilənməsində iki rəqəmi ilə bir rəqəminin kombinasiyası yaranacaqdır. Ancaq biz düşünsək ki, yanvar ayında sirlər açılacaqdır, dostlarımızın, tanışlarımızın, dəyər verdiklərimizlə aramızda cüzi də olsa bir problemlər yaşanacağı bir ay olsa da, 2026-cı ilin fevral ayı isə bizə artıq həfifləmə və məntiqsəl düşüncə verəcək. Bu məntiqsəl düşüncə ilə biz həyatımızda məntiqi qərarlar və həqiqi hədəflər üzərində üçün ən dəyərli məntiqə sahib olmasını da nəzərə alsaq, güclü məntiqlə hərəkət etməliyik.